Həftə ərzində çətin suallarımızı cavablandıranlar. 17 saylı Yasamal 3-cü seçki dairəsindən deputatlığa namizəd olmuş Bəxtiyar Hacıyev ilə müsahibədə onun noyabrın 18-də Gürcüstan-Azərbaycan sərhədində saxlanılmağı ətrafında söhbət aparılır. Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Mürəlioğlu ilə müsahibədə 100-dən artıq namizədin parlament seçkilərinin nəticəsinə etirazı ətrafında söhbət aparılır. Azadlıq qəzetinin redaktoru Qənimət Zahid və bloger Adan Hacızadə ilə müsahibədə Azərbaycanda ifadə və söz azadlığının durumu müzakirə edilir. İqtisadi Tədqiqatlar Mərkəzinin rəhbəri Qubad Bədoğlu ilə müsahibədə Azərbaycanda ərzaq məhsullarının qiymətlərinin artımı müzakirə olunur. Hüquq müdafiəçiləri İradə Cavadova və Rəsul Cəfərovla müsahibədə penitensiar xidməti müəssisələrində vəziyyət müzakirə edilir.